gələcəyimizi birlikdə düşünək. Narkomaniyaya yox demək. Hər il yer üzündə minlərlə insan narkomaniyanın dünyasını dəyişir. Vaxtsız və mənasız ölüm tez bir zamanda bu insanları tapır. Salam, mən bu hesabdan yaxa qutarmaq üçün oradaydım. Çox ağır idi. Orada keçirdiyim hər gün mənə bir əsir kimi gəlirdi. Bu ağ ölüm gec-tez mənə tapacağından əmin idim. Bilmirəm sizdən necə ayrı qalacağım burada. Amma məndən nekaran qalmayın. Çünki mən artıq bu ağ ölümdən ölümə də olsa sanırım. Gələcəyimizə sahib çıxaq, narkotiklərə yox deyək. Narkomaniya və şəhərdə faciəsi. Narkomaniya yox deyək. Sağlam həyat naminə narkomaniyaya yox deyək. Narkomaniya 21-ci əsrin bəlasıdır. Narkomaniya sağalmaz xəstəlikdir. Narkomaniya cəmiyyətin qəddar düşmanıdır. Narkomaniya yox deyək. Narkomaniya qarşı mübarizə sağlam narkotiklərdir.